Yenə Doğma şəhərdən salamlayıram sizi. Qədim, möcüzəli, sirli Bakıdan. Bakının anası olan İçəri şəhərdən. İçəri şəhərin hər qarışı tarixdir. Sirli tarix. Zamanında burada 28 məscid olub. Ümumiyyətlə 28 rəqəmi İçərişəhər üçün bir mühəmməddir. Çünki burada 28 məscid, 28 hamam, 28 karvansaray olub. Hətta Qız Qalasının hündürlüyünün 28 metr olması da tarixin sirli səhifələrindəndir. Biz bu gün sizə sirlərdən deyil, bizə ağeh olan tarixdən danışacağıq. Bugünkü mövzumuz İçərişəhərin məscidləridir. Bu məscid 17-ci əsrin əvvəllərində inşa edilib və ticarət karvan yolunun üzərində yerləşir. Planda kvadrat formaya malik olan məscid mərkəzi gümbəzdə malikdir. Məscid Axund Seyd Yahya Murtuzanın vəsaiti hesabına inşa edilib. Kəri şəhər Cümə məscidi 12-ci əsrdən fəaliyyət göstərir. Məscidin kitabəsində verilən məlumata görə, o 709-cu ilin Rəcab ayında Əmir Şəráfəddin Mahmudun əmri ilə inşa edilib. 19-cu əsrin sonu, 20-ci əsrin əvvəllərində isə Hacı Xəli Dadaşovun vəsaitə hesabına qədim məscidin yerində yeni məscid inşa olunub, minarəsinə isə toxunulmayıb. Aşur məscidi 1169-cu ildə memar Nəcav Aşur İbrahimov oğlu tərəfindən inşa olunub. Məscidin digər bir adı da Ləzgî məscidi. Belə ki, 19-cu əsrdə Bakıda neft bulunun baş verməsindən sonra Dağistandan işçi qüvvəsi gəlir və həmin o fəhlələrə ibadət etmələri üçün Aşur məscidi verilir. Elə ondan sonra həm də məscid Ləzgî məscidi adlanmağa başlayır. Hazırda məsciddə təmir və bərpa işləri getdiyinə görə biz onu sizə çəkib göstərə bilmirik. Bu məscidinlər Nasif Zeynalı küçəsi boyunca, üzü Qız Qalasına doğru gələrkən, siz yolun solunda həm də məktəb məscidini görə bilərsiniz. Bu məscid bir müddət mədrəsə kimi də fəaliyyət göstərib və 1646-cı ildə inşa olunub. Çin məscididir. Bu məscid Fırmanşahlar sarayı yaxınlığında, daha dəqiq desək, Vahid bağında yerləşir. Bu məscidin yerində əvvəllər pirolu və deyilənə görə bura gələn insanların dilədiyi arzular gerçəkləşmiş. Yəni çin olurmuş deyə məscid Çin məscidi adlanır. Amma bu məscid e, pirin özülü üzərində inşə olunub 1875-ci ildə İmam Osmanlınin vəsaiti hesabına hazırda bura həm də qədim sikkələr muzeyi kimi fəaliyyət göstərir. Əhməd məscidi. Bu məscid Nəsrəddin Güntaşpın sifarişi ilə memar Mahmud ibn Səd tərəfindən 14-cü əsrdə inşa olunub. Məscidin axundu Molla Əhməd olduğundan məscid Molla Əhməd məscidi adlanır və məscid Sabir küçəsi 9 ünvanında yerləşir. Qeyd edeyim ki, bu məscidi inşa ediyən memar Mahmud ibn Səd həm də Nardalan qalası və Bibi Heybət məscidini də inşa edib. Səhmet məscidi İçərişəhərdə yerləşən məhəllə məscidlərindən biridir. Məscid 1245-ci ildə Hacı Mirzə Əhməd tərəfindən inşa edilib. Məscidin üzərindəki kitabədə onun memarının adı və Qurandan surələr yazılıb. Məscid hər küçəsi 600 panında yerləşir. Qadır məscidi Bu məscid 1201-ci ildə dəniz səviyyəsindən xeyli yüksəkdə inşa olunub. 1988-ci ildə məscidin sərdabəsində arxeoloji tədqiqatlar, portalında isə restorasiya işləri aparılıb. Təsəvvür olsun ki, onun haqqında elə də geniş məlumat əldə edə bilməmişik. Məscid Mariyane teatrından bir az yuxarıda yerləşir. və nəhayət Bəylər məscidi. 1895-ci ildə inşa olunan Bəylər məscidi Şirvanşahlar sarayının şərqində yerləşir. Bəylər məscidində Avropa, Şərq və yerli memarlıq elementləri vəhdət təşkil edir. Məscid qədim bir məscidin öz üzərində inşa olunub və içəri şəhərdə sonuncu inşa olunan məsciddir. Günlük sözümüz və zamanımız burada bitir. Yenidən görüşmək ümidi ilə sağ olun.